Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanın Əsit Aya aviyaşirkətinə məxsus İL-76 təyyarəsi Əfqanistanın Pərvan vilayətində qəzaya uğrayıb. Bakıdan Bəhram aerodromuna 18 ton yük aparan təyyarə ilə əlaqə kəsilib. Sonradan İL-76-nın Əfqanistanda NATO qüvvələrinə qarşı silahlı mübarizə aparan Ə-Taliban əqruplaşması tərəfindən raketlə vurulduğu müəyyən olunub. Nəticədə İL təyyarəsinin göyərtəsindəki 5 Azərbaycan və 4 Özbəkistan vətəndaşı həlak olub. Toydan sonra polis bəyi evində yaxaladı, şok görüntülər. İstanbul'da ağlasılmaz hadisə baş verib. Bündem az xəbər verir ki, toy karvanında əlindəki silahla dəfələrlə havaya ateş açan bəy dəhşət saçıb. Konvoyda ateş açıldığı üçün bəyi toyun ertəsi gün polis saxlayıb. Yeni evlənən bəyin ifadəsi alındıqdan sonra sərbəst buraxılıb.